Azərbaycan Respublikasının Kino Agentliyinin fəaliyyətindən bəhs eləyən bir sujeti təqdim eləyək, sonra mövzunu əziz qonağımızla davam elətdirəcəyik. Milli kino istehsalını gücləndirmək, xarici ölkələrlə kino sahəsində əməkdaşlığı genişləndirmək və ölkə daxilində kino mədəniyyətini tanıtmaq üçün 2022-ci ildə Azərbaycan Respublikası Kino Agentliyi yaradılıb. Mədəniyyət Nazirliyinin bir bölməsi kimi fəaliyyət göstərən bu qurumun əsas məqsədi kino sahəsinə investisiyaların cəlb olunması, xarici investorları kino sənayemizə cəlb etmək və bununla da Azərbaycan kinosunun inkişafına nail olmaqdır. Agentliyin vəzifələri arasında yerli kino layihələrinə maliyyə dəstəyi vermək, müxtəlif film müsabiqələri təşkil etmək, beynəlxalq festivallarda Azərbaycan filmlərini tanıtmaq, prodüserlər və rejissorlar üçün təlim proqramları təşkil etmək və film istehsalında müasir texnologiyaların tətbiqini təşviq etmək var. Son 2 ildə Kino Agentliyi bir neçə böyük layihə həyata keçirib. Bunlardan biri də Azərbaycan 3-cü dəfə təşkil olunan Korkut Ata Türk Dünyası Film Festivalına ev sahibliyi etməsidir. Bu festivalda Türk ölkələrindən və asaylı Türk xalqlarından gələn filmlər nümayiş olunub. Kino Agentliyi həmçinin il ərzində bir neçə film müsabiqəsi keçirib. Burada qalib gələn layihələrə maliyyə dəstəyi göstərilib. Belə layihələrdən biri də Hadrun sənədli filmi və Tağıyev Neft çox seriyalı bədii filmi olub. Bu filmlərin istehsalına 2,5 milyon manatdan çox vəsait ayrılıb. Bu təşəbbüslər Kino Agentliyinin ölkədə kino sənayesini gücləndirməyə və beynəlxalq arenada təmsilçiliyi artırmağa yönəlmiş fəaliyyətin bir hissəsidir. Bundan sonra görüləcək işlər barədə isə qonağımız məlumat verəcək. Bəli, əziz dostlar, bundan sonra görüləcək işlərdən bizim qonağımız mütləq ki danışacaq. Azərbaycan Respublikası Kino Agentliyinin baş direktoru Orxan Məlim Fikratoğlu bizlə bərabərdir. Orxan Məlim, xoş gəlmişsiniz. Sabahınız xeyir olsun, sizi görməyə çox şadıq. Necəsiz? Çox sağ olun, sabahınız xeyir olsun. Mən də sizi görməyə çox şadam. Qarşılıqlıdır. Orxan Məlim, bundan sonra hansı işlər görüləcək? Görülənlərdən bir balaca belə qısa şəkildə danışdıq. Çox sağ olun, geniş məlumata görə düşünürəm ki, Azərbaycan kinosunun inkişafı Azərbaycan dövlətçiliyinin təməl prinsiplərinin inkişafı deməkdir deyə. Bu bizim ümummilli işimizdir və bu işdə bizə qatqısı olan hər bir insana minnətdarım. Əvvələ şəraitdən danışın, biz hansı şəraitdə işləyirik? Üç dəlili sizə xatırladım, ondan sonra nə işlədiyimizi, nə etdiyimizi söyləyim. Bir, qanunvericilik bazasının köhnəlməsi. Bu şəraitdə işləyirik. Qanunvericilik bazası, düşünürəm ki, Azərbaycan kinosunun inkişafına mani olan bir neçə amildən ən mühümlərindən bəlkə də biridir. Çünki qanunvericilik ən mühüm məsələdə istehsalın qanunvericiliyi. Kino haqqında qanun bilirsiniz, 1998-ci ildə qəbul olunub və bu çox artıq üstündən nəinki zaman, artıq üstündən yeni təfəkkür, fərqli təfəkkür, fərqli kino istehsalı. Dünyada kino istehsalı nələr dəyişir bu illər ərzində? İldən ilə dəyişir, texnika daxil. Amma 98-ci ildə qəbul olmuş kino qanunu əlbəttə ki, Azərbaycan kinosunu tormuzlandırır, belə demək mümkündür. İkincisi, sistem problemləri. Kino sisteminin təkmilləşməsi bir mənalı olaraq ancaq, məsələn, bizim şəkilləndiyimiz operatordan asılı deyil. Kino sistemi və onun orada təmsil olunan bütün oyuncular düşünürəm ki, kifayət qədər müasir, istər texniki baxımdan, istər peşəkarlıq baxımdan, istər istehsalat baxımından müasir düşüncə sahib olmalıdırlar. Təəssüf ki, bu da belə deyil. Üçüncü də camiyənin özündən qaynaqlanan problemlər. Məsələ, peşəkar, artıq bu peşə problemləridir. Kadr, düşünürəm ki, Fox Fuller daxil Azərbaycanda bizim tanıdığımız kimdir? Rejissordur, senaristdir, operatordur. Amma kinonu 40-a yaxın peşə ilə icra edirlər, həyata keçirirlər. Onların yetişməsi, onların kino reallığına, kino sisteminə gətirilməsi düşünürəm ki, bir dövlət proqramı çərçivəsində həyata keçirilməlidir. Çünki bir qrim rəssamı, qrim ustası 30 ilə, 20 ilə formalaşır. Və bunların formalaşması üçün mütəmadi olaraq bir baz olmalıdır ki, onlar həmən qaynaqdan qaynaqlanıb formalaşsınlar. Kadr məsələsi də problemli məsələdir. Böyük problemdir. Ən böyük problemlərdən biri elə birbaşa sizə söylədiyim o üç məsələ qanunvericilik, sistem problemləri, bir də ki, o peşə problemləri. Bax, peşə problemlərindən başlayaq və bizim gördüyümüz işlərdən danışaq. Bizim ilk işimiz Azərbaycan gənclərini irəli çəkmək üçün
Mədəniyyət və İncəsənət Universitetində təhsil alan və 4-cü kurs, yəni bu, həmən bu universiteti bitirən diplom rejissorlarına, diplom müdafiə edən rejissorlara, senaristlərə, rəssamlara iş vermək oldu. Yəni biz hər il bundan sonra Mədəniyyət və İncəsənət Universitetini bitirən rejissorlara, senaristlərə filmlər, yəni maliyyə verəcək ki, onlar filmlər çəksin. Nə yaxşı. İkinci biz nə etdik? Biz artıq dövlət olaraq, dövlət kino agentliyi olaraq biz film çəkmirik. Bugün kimsə söyləsə ki, Azərbaycanda kino onu məsələ tutaq ki, dövlət kino agentliyi niyə film çəkmir? Yəni o artıq əslində birinci elə sual yaranırdı insanlarda ki, niyə film çəkmir? Niyə çəkmir? Çünki çəkərsə, düşünürəm ki, Azərbaycan kinosunun inkişafı deyil və uzun illər, 30 il ərzində yaranmış problemlərin səbəbkarı olar. Biz artıq operatorıq. Biz Azərbaycanda mövcud olan bütün prodüser şirkətlərini stimullaşdırmaq, onları ayağa qaldırmaq istəyirik ki, həm fərqli kino zəhniyyatı yetişsin Azərbaycanda, həm fərqli baxış bucağı yetişsin, həm də ki, bir mənalı olaraq bir rakursdan və o rakursda oturuşmuş məmurların artıq tanışdıq və digər amillərlə idarə olunduğu realizmlər və mexanizmlər məhv olsun. Bu, düşünürəm ki, çox yeni yanaşmadır. Amma rejimdə fərqlilik. Amma burada həmin o söylədiyim üçüncü, həmin sistem, biz yeni sistemi qurduq. Biz prodüser şirkətlərini stimulaşdırırıq, onlara müsabiqə yolu ilə qalib gələnlərə maliyyə veririk. İstər art sənət filmləri olsun, istər komediya filmləri olsun, Allah mollarda göstərilən o bəsit filmlər olsun, istər dövlət sifarişi ilə çəkilən filmlər olsun. Məsələn, dövlət sifarişi ilə biz Qarabağdan böyük bir film çəkirik indi, 44 günlük müharibə ilə bağlı. Prosesdə də bitəcək inşallah. İnşallah. İki dənə filmimiz bitdi, məsələ dövlət sifarişi, vəsiyyət filmi, Qələbə günü biz onu göstərəcəyik, Etibar Məmmədovun filmidir. Mənə gəlir ki, çox uğurlu bir film alınıb. İndi biz operatırıq, amma prodüser şirkətləri ki, müsabiqədə iştirak edir və onların texniki bazası, onların intellektual səviyyəsi, peşəkarlıqları yetərincədir mi? Düşünürəm, deyil. Onların peşəkar olması üçün nə lazımdır? Qanunvericilik bazasının dəyişdirilməsi lazımdır. Əgər o prodüser şirkəti bir texniki avadanlıq almaq üçün, tutaq kömlükdən bir avadanlıq alır Fransadan, Almanyadan, keçirmək üçün qanunvericiliklə üzləşirsə və orada sərt qanunlar varsa, əlbəttə o inkişaf edə bilməyəcək. Kan festivalında artıq əlində olanlarla idarə eləməyə çalışırdı o keyfiyyət. Söhbət hələ texnikadan gəlir. Məsələn, dəvət etdin, tutaq ki, bir rəssam, kino rəssamı falan, onun da bir qanunvericiliyi ilə tənzimlənməlidir. Bizim ikinci, düşünürəm, uğurlu işimiz, yəni dövlət kino agentliyi olaraq A kateqoriyalı festivallarda marketinglərdə iştirak etməyimizdir. Məsələn, Kan festivalında biz iştirak etdik. Öz pavilyonumuzu açdıq, Azərbaycanı tanıdılar, nə etdiklərimizi anladılar. Amma hamının bizə verdiyi birinci sual o idi ki, biz əgər Azərbaycana gəlsək, siz bizim şirkətlərin vergidən azad olunmasını təmin edə biləcəksinizmi? Xeyr söylədim yəni. Çünki qanunvericilikdə hələ bu tənzimlənməyib. Demək, təməl o problemlərdən biri, təməl məhz qanunvericiliklə bağlı olan bəli. Qanunvericilik. Bax, biz indi mütəmadi olaraq müəyyən strukturlarla, dövlət orqanlarıyla işləyirik. Milli Məclislə, Nazirlər Kabineti ilə. Orada gülünc qanunlar var. Məsələn, 38-ci maddə var, ona görə həmən maddəyə biz istinad etsək və sənədlərdə heç bir düzəliş filan etməsək, biz müəllifə bugünkü pulla, məsələn, 1000 manat senarisə pul ödəməliyik. Kim yazar 1000 manata? Heç kim yazmır. Ona görə də 38-ci maddə, təsəvvürünün 98-ci ildə qəbul olunub, ondan sonra 3 dəfə pul dəyişib. Maddə olaraq qalıb, təsəvvür edirsiniz. Yəni, bunun bir Nazirlər Kabineti və digər, bu qaydalardır ya. Bunun üçün bir müraciət olunub mu Orxan mənim tərəfinizdən? Dəfələrlə olub. Bizdən qabaq olub, biz də etmişik. İnşallah düzəlmək üzrədir, inşallah mən ümid edirəm ki, yanvardan düzələcək. Amma tutaq ki, qanunvericilikdə həmən o vergidən azad olma və digər amillər icra olunarsa, Azərbaycana gələn bir fransız, məsələ, bir ingilis, alman prodüsoruna mən söylüyürəm ki, sən bizim qız qalasını, bizim bayrağımızı və digər milli dəyərlərimizi, atributlarımızı göstərirsən, təşviq edirsən, ona görə sənə bu qədər keçirik. Sən tutaq ki, Azərbaycanın təbii pavilyonlarında, tutaq Hirkan meşələrində, Şamaxıda, açıq havada film çəkirsənsə, filan qədər vergidana. Belə-belə biz Azərbaycanı təşviq edirik bu ilə, biz investisiya cəlb edirik. Anadırıq, bəli-bəli. Turan festivalını təsis etdik. Düşünürəm ki, bu çox mühüm bir məlumatdır.
Laçında keçirəcəyik. Laçın yani rəsmiləri ilə bu haqda danışılıb. Bütün dünyadan, o cümlədən Türk və yaxın qonşuları, Türk dünyasına və yaxın qonşuları dəvət edəcəyik. Belə bir düşüncəmiz var ki, Qarabağ haqqında bizdən başqa hələ ki film çəkən yoxdur. Çəkirlərsə də müəyyən mənada Azərbaycanın əleyhinə Avropadan sifarişlə tənqidi filmlər çəkirlər. Biz o festivalda 10 gün ərzində sifariş verəcəyik, orada iştirak edən insanlara və təbii ki maliyyə ayıracaq, texnika verəcəyik ki, sadəcə gördüklərinizi çəkin. Çəkin. Yalan çəkməyin. Bax nəyi görürsüz? Şuşanı biz necə tikdik? Olanı çəkin göstərin. Necə quruculuq işləri var. Və o 10 film tutaq ki çəkildisə, birini qalib elədinsə, o 10 film artıq bizim mülkiyyətimizdir. Əlbəttə ki, bəli. Netflixə çıxar göstər, dünyaya çıxar göstər. Yəni, bax, belə-belə-belə-belə, ondan sonra ən mühüm düşünürəm gördüyümüz iş... Nə vaxta təsadüf eləyəcək bu Turan festivalı? İnşallah gələn ilin mart ayına. İnşallah. Deməli, ən mühüm məsələlərdən biri bizim keçirdiyimiz ilk dəfə 3 etaplı müsabiqə idi. Deməli, birinci prodüser şirkətləri öz layihələrin, prodüser şirkəti, senari yox, şirkət olaraq, şirkət layihəni bizə təqdim edir. Etap... Var mı bizdə elə bir prodüser şirkətləri? Var təbii, ki, var, var. Var, kifayət qədər var və bizim ikinci uğurlu layihəmiz post-production-la bağlıdır, onu da danışacağım. Birinci texniki parametrlərin studiyanın fəaliyyəti, nə çəkib, kimdir, işçiləri, rejissoru kimdir, o nə işləyib bugünə qədər filan yoxlanıldı. İkinci bizim, amma camiyənin özündən seçilmiş, ekspert şurası bunları pitchingə çıxartdı, bunları dinlədi, içindən uğurluları seçdi və verdi bizdən üst qurum olan Mədəniyyət Nazirliyinin Bədii Şurasına. Bədii Şura da bir seleksiyadan da bunları keçirtdi və qaliblər elan olundu. Qaliblər müəyyən sənədlər toplamalıdır, satın almaların, o da bizim günah deyil, satın almaların və digər konkret strukturların tələb etdiyi sənədlər toplanılır. Ondan sonra biz maliyyəni ayırmışıq, 47 dənə layihə, təsəvvür edin, 1 ilə 47 kontent, yəni 47 film artıq istehsaldadır. Bitənləri var arasında, amma çəkilişlərin hamısı bitib. Layihə olaraq, film olaraq artıq hazırlarda var. Kino günü biz göstərdik bir insanın, tənhə insanın monologu və digər filmlər. Emin Əfəndiyevin filmi. Amma prosesdə və ikinci dəfə biz bir müsabiqə elan etdik post-productionlarla bağlı. Post-production yəni artıq filmi bitirib, amma pulu çatmır da. Son həddə tutaq ki, səs yazmaya, orada korreksiya. Son tamamlanma məsələləri. Bəli, tamamlanma məsələlərinə görə biz müsabiqə elan etdik və 7-8 filmi də maliyyələşdirdik və onlar da artıq bitmək üzrədir. Bu təsəvvürlə artıq 50-dən üstündə olan filmlərdir. Və birdən-birə reallıq, yəni 50-50-dən artıq filmin birdən-birə kəmiyyət olaraq Azərbaycan kinosunda çəkilməsi düşünürəm bir hadisədir. Doğrudan böyük hadisədir. Bunun içindən keyfiyyət çıxacaqmı, effektivdirmi, bu ikinci məsələdir. Amma ən azından bilirik də nə qədər filmlər çəkilib, Bollywoodda olsun, Hollywoodda olsun, hamısı mı o keyfiyyətli filmlərdir, deyil? 100 filmdən, laf belə Hollywoodda, 100 filmdən ikisi uğurlu alınırsa, bu olar ki, böyük uğurdu. Amma bizdə bilirsiniz də, hamı tənqidçidir. Futbol və kino, hamı futbol oynayır, hamı kino çəkir. Ən böyük problemlərdən biri də fürsətkən, deyim sizə, kinoşünaslıq və ümumiyyətlə kino istehsalı haqqında yazan peşəkar insanların olmamasıdır. Bir var azdır, bir də var tamamilə yoxdur. Yoxdur, yox səviyyəsində. Ayaz Salayevdən sonra peşəkar kino tənqidçisi, mən məsələ görməmişim. Nəyə görə görməmişim? Çünki kino və kino haqqında yazmaq o demək deyil ki, sən bir filmə baxdın, onu ya tənqid etdin, ya da ki, təriflədin. Tənqid də düşünürəm qərəzlidir, tərifləmək də qərəzlidir bugünkü kontekstdə. Çünki çoxun tanıyıram o kino haqqında yazanları və dəqiq bilirəm ki, qərəzlidir. Amma tənqidçi, kinoşünas, kinonun yeni üfüqlərini müəyyən etməlidir. Kino istehsalını deyil, kino zehniyyatını təkmilləşdirməlidir, formalaşdırmalıdır. Bugün biz nə haqda çəkməliyik? Məsələn, bizim hərbi elitamız haqqında bir film varmı? Qarabağı əməli ilə... Harada ki, boşluqlarımız var, nəyi ki göstərməliyik? Əməli ilə, bax, gətirsin hər bir, buradan açıq deyirəm, prodüser şirkəti mənə versin, hərbi elitamız haqqında bir film. Biz onu dövlət sifarişi olaraq
müsabiqəsiz də buraxarıq. Amma film gətirsin də, yəni şey yox. Oxu, mənim bir şey də var da, çox istəyirəm. Bəli, o filmlər çəkilsin, amma ki, qalmasın da bir kənarda. Deyir sizi, mollarda bəsit filmlər nümayiş olunur, gedib baxırlar. Baxın, bu məsələ, onların tanıdılması, onların reklamı. Çox gözəl sualdır. Niyə? Kinematografiya nə deməkdir? İstehsal və nümayiş deməkdir. Kino harada nümayiş olunur? Üç gerçəklikdə. Televiziyalarda, kinoteatrlarda və sosial şəbəkələrdə, Netflix və digər tipli platformalarda. Kinoteatrlar bu ayrı bir mövzudur. Kinoteatrlar bizim əlimizdə bir nizami kinoteatrı qalıb. Ondakı texniki parametrləri, imkanları sıfır dərəcəsində, heç proyektori yoxdur. Niyə görə biz onu maliyyələşdirə bilməyik? Bu da böyük bir səhvdir, məsələn, deyirlər. Bizim hüquqi ixtiyarımız yoxdur onu maliyyələşdirmək. Çünki o azad və özü-özünü maliyyələşdirməli olan bir qurumdur. Direktor var, istehsal mexanizmləri var və hesabatı var. Bizə aidiyyatı yoxdur. Məsələn, mənim işıqçı olaraq gəldiyim və uzun illər kinostudiyada işlədiyim məkan kinostudiyası, Cəfər Cabbarlı Azərbaycan Film Kinostudiyası, mən oranın baş redaktoru, nə bilim, ora qədər işləmişəm, işıqçıdan baş redaktora qədər. Mənim o kinostudiya evimdir. Amma onu təmir etmək, onun texniki bazasını təkmilləşdirmək də hüquqi baxımdan ixtiyarımızda deyil. Çünki kinostudiya arxaya, Azərbaycan Kino Agentliyinə əgər əmrlə, fərmanla verilsə də, onun texniki təchizatının təkmilləşdirilməsi, digər amirlər qanunvericilikdən keçirir və onun üçün illik pul ayrılmalıdır, hesabat olmalıdır filan. Yəni, o tamamilə başqa bir mexanizmdir. Amma idealda mənim istəyim nədir, konseptim nədir? Məsələn, Azərbaycan üçün kino agentliyi olur fond, sadəcə maliyyələşdirir. Kinostudiya baz olaraq olur fabrik, kino fabrik. Bütün prodüsör şirkətləri həmin o fabrikdən və fonddan istifadə edir. İdealı budur. Amma problem, yenə bir problem var ki, o prodüsör şirkətləri sənət toplamaqda belə çətinlik çəkirlər. Biz məcbur olub onların yerinə işləyirik deyə. Həm sənətləri toplayırıq, həm senarini müsabiqədən keçiririk, bir az iş uzanır və ləngir. Yəni, sənət toplamaq qabiliyyəti belə... Qısa müddətdə gedəcəyimiz yolu bir az belə dolambac yollarla, necə deyərlər, gedirik də. Əslində, o problemlər qarşımıza alır haradasa. Prodüsör şirkətlərinin peşəkarlığının təmin olunması, kadrlardır filan. Yəni, problem çoxdur, amma bizim gördüyümüz iş də az deyil. Bax, təsəvvür eləyin. Müqayisədə o filmləri 50-dir, hətta 50-nin üzərində. 50-dən yuxarı, bəli, post-production-dən 50-dən yuxarı filmin çəkilməsi, Azərbaycanda Sinema Briz və digər beynəlxalq festivalların təşkil olunması, özümüzün A kateqoriyalı festivallarda iştirakımız, ondan sonra gənclərlə iş, yeni qanunvericilik, gələn ildən inşallah vergilərdən azad olunma məsələsi reallaşacaq. Aktualdır, bəli. Yəni, kinostudiyanın təmir işləri təbii ki, olacaq. Yəni, xeyli iş görülür. Mərhələli şəkildə. Problemlər çoxdur, görülən işlər də çoxdur, amma qarşıda görüləcək işlər də çoxdur. Orxan mənim, sizə can sağlığı, sizə uğurlar bu işlərin öhdəsindən gəlmək üçün həm də səbr arzuluyuruq sizə. Yəni, yəni, mən sizi də öz kolleqalarım sayırım ki, mən televiziyada da uzun müddət düzdür, əsas işlərim başqa olub, amma həmişə televiziyada olmuşam. Jurnalistlərdən də mən çox xahiş edirəm ki, ciddi və obyektiv yazılar yazsınlar kino haqqında. Və ümumiyyətlə, kinonun yeni füqləri müəyyən etsinlər, əgər gücləri... Görülən işlərdə görməzdən gəlməsinlər. Təkcə baltalamaq lazım deyil. Bəli, bəli, əsas oldu. Orxan, mən uğurlar sizə. Təşəkkür edirik.